69 uşaq dünyaya gətirən qadın Guinness-in rekordlar kitabına düşüb. Uşaq sayına görə rekord vuran Valentina Vasilyeva adında rus qadındır. Birinci versiyaya görə qadın 30, ikinci versiyaya görə isə 76 yaşında dünyasını dəyişib və bu yaşına qədər 1725-1765-ci illərdə 69 uşaq, onlardan 16-sı əkiz, 7-si üçəm və 4-4-əm dünyaya gətirib. Onlardan 67-si körpəlikdən sağ qalıb, əkizlərin bir cütü sağ qalmayıb. Belə bir vəziyyətin mümkünlüyü ilə bağlı mübahisələr bir əsrdən çoxdur ki, davam edir. Fransa Elmlər Akademiyası və Britaniyanın nüfuzlu The Lancet jurnalı məsələni öyrənməyə çalışıb. Guinness-in rekordlar kitabı Valentina Vasilyevanı planetin tarixində ən çox uşaqlı qadın kimi tanıyıb. Xatırladaq ki, 2023-cü ilin ən çox uşaqlı anası 44 övladı olan Mama Uganda kimi dünyada tanınan Mariam Nabatanzi Babiriyedir.